Əhmədlidə yenicə fəaliyyətə başlayan Bravo hipermarketi artıq hər həftə sonu müştərilərini əla fürsətlərlə sevindirəcək. Əhmədlidə yeni fəaliyyətə başlayan Bravo hipermarketindən həftə sonu fürsətləri. Bugündən başlayan ilk həftə sonu kampaniyası aprelin 23-ünədək davam edəcək. Bu dəfəki kampaniyada müştərilər seçilmiş qadın, kişi və uşaq geyimlərini 20% indirimlə, eləcə də bir çox xırda məişə texnikasını, mətbəx ləvazimatlarını və məişə əşyalarını xüsusi qiymətlərlə ala biləcəklər. Hipermarketə gələn hər bir müştəri ərzaq məhsullarına olan sərfəli qiymətlərdən də faydalana bilər. Bravo hipermarketi Kapital Bankla birlikdə yeni kredit aksiyasına da start verib. Bravo hipermarketindən elektronika və məişə texnikasını müştərilər Kapital Bankdan 12 aya qədər kreditləşmə dəstəyi ilə də əldə edə bilərlər. Həmçinin ilk 3 ay boyunca ödənişə heç bir faiz tətbiq olmayacaq. Bu da son deyil. Bravo hipermarketi öz müştərilərini hər həftə sonu müxtəlif ərzaq və qeyri-ərzaq məhsullarına olan əla fürsətlərlə sevindirəcək. Qeyd edək ki, Bravo hipermarketinə Əhmədli metro stansiyasının qarşısından və əks istiqamətə pulsuz avtobuslar fəaliyyət göstərir. Odur ki, Bravo hipermarketində həftə sonu fürsətlərindən zövq almağa tələsin.